Lerikdə dağda baş verən uçqun nəticəsində qaya parçaları yolu bağlayıb. Hadisə Lerik rayonunun Çayrut kəndində olub. Belə ki, dağdan qopan qaya parçaları rayon mərkəzindən 18 km məsafədə yerləşən kəndin yolunu bağlayıb. Lerik rayonu Fövqəladə Hallar Komissiyasının sədri Habil Məlikovun bildirdiyinə görə, hazırda əraziyə ağır texnikalar cəlb olunub, yolun açılması istiqamətində işlər görülür.